İmam Rıza əleyhissalam 8-ci imamımızdır və miladi tarixdən 765-ci ildə dünyaya göz açır və 818-ci ildə də dünyasını dəyişir. 53 il ömrü olub və 53 ilin 20 ilini imamət dövrünü təsadüf edir və təsadüf etdiyi xəlifələr də çox zalim xəlifələr olub, Abbas xəlifələr olub. Onlardan biri Harun Ər-Rəşid, digəri isə Əmin və o birisi Məmundur. Əmin və Məmun həmən Harun Ər-Rəşidin iki övladı olub. Və İmam Rıza əleyhissalam Mədinə şəhərində dünyayı göz açır və dünyayı göz açdıqdan sonra orada yaşayır və bir müddətdən sonra Məmun, yəni Abbasi xəlifəsi onu məcburi olaraq Xorasan şəhərinə gətirir. Və Məmun haqqında bunu söyləyərdim ki, Məmun çox hiləgər bir insan idi və hətta atası dünyasını dəyişməmişdən öncə öz o birisi oğlunu, Əmini özündən sonra xəlifə təyin eləmişdi. Amma Məmun onunla mübarizəyə qalxdı, öz qardaşını öldürdü və qardaşının başını kəsdilər, gətirib onun sarayının qabağında asdılar və hətta bunu söyləmişdi ki, kim gəlib lənət söyləsəydi qardaşına sarayın, ya saraya gəlib onun qardaşına lənət söyləsəydi, onun müqabilində mükafat təyin eləmişdi. Və bu cürünə şəxsiydi, hətta öz qardaşına belə rəhm eləməmişdi. Və İmam Rıza əleyhissalamı bir qüdrət və qüvvət olduğunu görmüşdü, ona görə onu öz yanına gətirir. Və əlbəttə onu gətirərkən İmam Rıza əleyhissalamı onun özünün mənfur planları var idi. O planlardan biri bu idi ki, artıq öz aralarında çəkişmələr baş vermişdi Abbasilərin. Yəni, öz qardaşı ilə mübarizə eləmişdi və müharibə baş vermişdi hətta. Bu çəkişmədə qarşı tərəfə güc göstərmək üçün sanki İmam Rıza da mənim yanımdadır, Ələvilər də mənim yanımdadır. Bu şəkildə bu planla İmam Rıza əleyhissalamı gətirdi öz yanına. İkinci fikri bu idi ki, İmam Rıza əleyhissalamı gətirdiməklə bir növ o dönəmdə Ələvilər özü bir güc sayılırdı və qüdrət və qüvvə sayılırdı. Ona görə onları bir növ sakitləşdirmək üçün öz yanına İmam Rıza əleyhissalamı çəkir. Üçüncü məsələ, İmam Rıza əleyhissalamın müstəqilliyini əlindən almaq istəyirdi. Yəni, İmam Rıza əleyhissalam artıq onun ətrafında olduqda, onun yanında olduqda artıq istədiyi kimi təbliğ eləyə bilməyəcəkdi, istədiyi kimi çatdıra bilməyəcəkdi dini və onu fikirləşmişdi və düşünmüşdü, ona xatir İmam Rıza əleyhissalamı öz yanına gətirmişdi. Dördüncü məsələ isə bir növ İmam Rıza əleyhissalamın müqəddəsliyini aradan aparmaq istəyirdi ki, yəni orada olan insanlara çatdırmaq istəyirdi ki, bu şəxs bu qədər gözümüzdə böyüyüb, müqəddəs insan kimi tanıyırsınız. Amma bunlar belə deyirlər, bunlar fürsət axtarırlar ki, hakimiyyəti ələ gətirsin, ələ alsınlar. Və elə bunlar dünyaya bağlı insanlardır, dünya pərəst insanlardır. Sadəcə olaraq hal-hazırda fürsət yoxdur deyənə belə eləmirlər. Özünüz indi görürsünüz ki, yəni onun fikri bu idi ki, mən imkan yaradan kimi o saraya gəldi və mənim vəliyyə əhdim oldu. Əlbəttə bunu etiraz eləmişlər İmam Rıza əleyhissalamın səhabələrdən bəzisi, daha doğrusu o dönəmdə yaşayan insanlardan bəzisi yaxınlaşıb İmam Rıza əleyhissalama irəli sürürdü ki, sən niyə o məmunun yanındasan, yəni dünyaya bağlı insansan sən, yəni axirətdən uzağa düşmüş insansan. Çox təəssüflər olsun ki, bu cür nə fikirlər İmam Rıza əleyhissalama qarşı var idi. Və İmam Rıza əleyhissalamın ilk dönəmdə əlbəttə getməklə razılaşmadı. Yəni, vəliyyətliyi qəbul eləmədi, amma gördü ki, məsələ başqa cür olacaq. Hətta onun ölümü ilə məsələ bitəcəkdir və İmam Rıza əleyhissalam o dönəmdə ölməyi diri qalmaqla müqayisə edə gördü, diri qalmaq ölməkdən çox mühümdür. Çünki diri qalarkən İslam dininin çatdıracaqdı insanlara, insanlarda bu dini təfəkkürü formalaşdıracaqdı və buna görə də İmam Rıza əleyhissalam vəliyyəhliyi qəbul edir ki, orada olduğu müddət ərzində də dini gözəl şəkildə çatdıra bilsin. Ümumiyyətlə, imamlarımız, bilirsiniz ki, İmam Hüseyn istisna olmaqla, o birisi imamlar heç cihad eləməmişlər qarşı tərəfindən, əl-əslam öz yerində və İmam Hüseyn də bir dönəmdə müharibəyə qalxdı. Amma o birisi imamlara baxdıqda görsən ki, cihad eləməmişlər, amma imamlara qətlə getirirlər. Bunun da səbəbi bu idi ki, çünki onlar insanlarda İslamı təfəkkürü dirçəldirdilər və İslam təfəkkürü dirçəldiyidə insanlarda artıq əməl ruhiyyəsi yaranır. Çünki əməl təfəkkürün təbii nəticəsidir. Və onlar bunu müşahidə edirlər. Görürlər ki, imam hətta sarayda ola-ola hətta yəni, bunu ilə belə öz təbliğindən qalmır, öz işi ilə məşğuldur. Yəni, müəyyən vəziyyətlərdə çox gözəl istifadə edir və o şəraitdən çox
səmərəli şəkildə istifadə edirdi. Və imam gəldikdə ikinci yəni imamın ikinci planında bu idi ki, gələndən sonra o da bu idi ki, söyləmişdi ki, əvvəlcədən mən heç kəsi, yəni hakimiyyətə vəzifə verib vəzifəsini əlindən almayacağam. Bu işdə mən qırağda qalacağam və kənarda qalacağam. Məmunun ümumdə hissələrindən birini sanki dondurdu. İmam Məmun fikirləşirdi ki, İmam Rızanı çəkəcək, öz pis işlərində müştərək edəcək, onu şərik edəcək. O, İmam Rıza əleyhissalam uzaq görənliyi ilə bunu müşahidə elədi. Bunu müşahidə etdikdən sonra artıq o yoldan onu istədiyini eləmədi. Ümumiyyətlə, böyük ruhiyyəli insanlar, düzgün təfəkkürə malik olan insanlar təkcə öz yaşadığı dövrü görmürlər, uzağa baxırlar. Yəni, onlar bir yolda addım atdıqda o yolu görüb addım atırlar, gedib addımı, gedib görmürlər. Yəni, görürlər sonra addım atırlar və İmam Rıza əleyhissalam bunu gözəl şəkildə sezmişdi və onların istədiyini də icra eləmirdi. Və İmam Rıza əleyhissalam hətta o dönəmdə əlindən gələni icra eləyirdi. Məmun da o dönəmdə çox çalışırdı ki, İmam Rızanın hörmətini sındırsın, hörmətini salsın, amma gördü ki, günbə-gün belə deyil. Həqiqət də budur ki, insan bir Allah bir insanı izzətli eləməksə, heç kəs onu hörmətdən, izzətdən sala bilməz. Əlbəttə, insan da gərək öz boyuna düşən vəzifələrə doğru düz icra eləsin. İzzət Allahın böyük nemətidir və o da böyük ruhiyyəli insanlara Allah Taala verir. İzzət qüdrətli olmaq deyil, izzət qüdrəti və hakim olmaqdır. Ola bilər insanın qüdrəti azdır, imkanatı azdır, amma izzəti var. Yəni, öz qüdrətinə və imkanatına sahib çıxa bilir, bu izzətlidir. Amma insan da var, qüdrəti böyükdür, böyük qüdrətə malikdir, qüdrətin nökəri olub. Amma insan da var, böyük bir qüdrəti var, amma öz qüdrətini düzgün, dürüst sövq yönəldə bilmir. Öz qüdrətinin nökəri olub və belə insanlar zəlil insanlardır. İmam Rıza əleyhissalam izzətli insandır və ona izzəti verən Allahdır. Quran-ı Kərimin məntiqinə əsasən tuizzu mən təşə və tuzillu mən təşə. Allah buyurur, kimi sizəm izzətli eləyərəm, kimi sizəm zəlil eləyərəm. Əlbəttə, o izzətli eləmək və zəlil eləmək Allahın hikməti ilə bağlıdır. Yəni, Allah bunu da etdiyi də hikmətinə əsasən edir. Və Məmun o cızdığı planlar hamısı boşa getdi. Amma vaxtı gördü ki, istədiyini nail ola bilmir. Və hörmətdən salmaq üçün yenə də əlindən gələn digər fürsətlərə əl atdı. Savadlı alimləri yığırdı bir yerə, savadlı alimlər gətirirdi. İslam dinindən kənarda məsələn, hətta xristiyan alimləri, rahiblər gətirirdi və onlarla elmi münazirələr olurdu, mübahisələr olurdu, elmi mübahisələr olurdu və onların hamısında İmam Rıza əleyhissalam qalib gəlirdi və o da narahat olurdu. Əlbəttə, Məmunun burada bir başqa bir niyyəti də vardı, o da bu idi ki, İmam Rıza əleyhissalamı başqa alimlərlə əyləşdirməyini istəyirdi, başa salsın ki, onun elmi ilə o birisi alimlərin elmi arasında heç bir fərq yoxdur. Bunlar ikisi də eyni insandır. Ola bilsin, İmam Rızanın elmi biraz onların elmindən çoxdur. Biz bilirik ki, imamların elmi qeybi elmdir, yəni onların elmi ilahi bir elmdir. Onlara ötürülən elm Peyğəmbər vasitəsilə Allah tərəfindən ötürülmüş bir elmdir. Məmun bunu etməklə imamı sanki gözdən salmaq istəyirdi ki, İmam Rıza əleyhissalamın elmi adı insanların elmi kimidir və bunun üçün də çox çalışdı və səy göstərdi. Bu çalışma və səy heç biri nəticə vermir. İmam Rıza əleyhissalam bunların hamısında baş uca çıxır. İmam Rıza əleyhissalam hamısında öz yəni situasiyalarda necə çıxmaq lazımdır, hansı addımlar atmaq lazımdır, hamısını bildiyinə görə hamısında qalib çıxırdı və Məmun bunu görürdü və hətta görürdü ki, get-gedə İmam Rızanı sevənlər çoxalır, ona qarşı məhəbbət çoxalır. Hətta bunu bir dəfə bayram namazında da müşahidə elədi. Fitr bayramında İmam Rıza əleyhissalama icazə verilir ki, çıxsın namazı o qılsın. İmam Rıza əleyhissalam çıxdıqda nə qədər insan onun arxası can gəlir və İmam Rıza əleyhissalam namaza başlamaq istədikdə Məmun xəbər göndərir ki, namazı qılmasın. Çünki görür ki, o qədər izdiham bunun əleyhinədir və bundan qorxur. Və bir müddətdən sonra İmam Rıza əleyhissalamı öldürmək qərarına gəlir. Məmun tarixə əsasən bilirsiniz ki, İmam Rızanı zəhərləyir və İmam Rıza əleyhissalam həmən zəhərlənmək nəticəsində dünyasını dəyişir. Və İmam Rıza əleyhissalamın ləqəblərindən biri də Raufdur, yəni mehriban imamdır. Olduqca o doğrudan da mehribanlığını insan hətta onun ziyarətinə getdiyi də belə hiss edə bilir. Nə qədər insanlara qarşı məhəbbəti var. Çünki insan o ziyarətgaha getdiyi də mənəvi halında onu müşahidə edə bilir.
Hətta bir məsələni qeyd edeyim ki, bütün imamlarda bilirsiniz ki, gedib onu ziyarət edərkən ayaq üstə deyəlim ziyarət namını oxumaq tövsiyə olunur, amma yeganə imamımız əleyhissalamdır ki, oturub dua oxuma, ziyarət namı oxumaq tövsiyə olunur. Sanki bu bir növ imamımızın xüsusi rəhməti və ülfətidir insanlara, onu ziyarət edənlərə. Və İmam Rıza əleyhissalamın ləqəbi Rızadır, adı isə Əlidir və anasının adı da Nəcmədir, atasının adı İmam Musa Kazımdır. Rıza onun ləqəblərindən biridir və bunun da müxtəlif səbəbləri var, niyə ləqəb Rızadır. Onlardan biri, çünki bu şəxs elə bir həyat yaşadı ki, həm Allah ondan razı qaldı, həm o Allahdan razı qaldı. İnsan gələk həyatını belə qursun ki, həm o Allahdan razı olsun, həm də Allah ondan razı olsun. Allahdan razı olmaq mənası, yəni insanın həyatında yaşadığı müddət ərzində bir sıra müsibətlərlə üzləşir və onlar da Allahdan narazı olmasın. O hadisələrdə, o vəziyyətlərdə Allaha qarşı çıxmasın və Allaha həmişə təşəkkürünü bildirsin. Çünki o hadisələr bəla və müsibət bu dünyanın ayrılmaz bir hissəsidir. İnsan gəlib bunu da dərk eləsin. Və İmam Rıza əleyhissalam bütün bu vəziyyətlərdə Allahdan razı idi. Hətta bilirsiniz ki, 17 il imamət dövrü Mədinədə keçir, 3 ili Xorasan şəhərində keçir və evdən çıxmamışdan öncə gəlir Peyğəmbərin qəbrinin kənarında dayanır, hətta deyilər ağlayır. Göz yaşları tökür və bildirir, mən bir daha bura qayıtmayacağım, amma bunu ilə belə öz təqdiratından razıdır, heçindən razı deyil. İkinci cavab bunu qeyd eləmək olar ki, kim İmamımız əleyhissalamı ziyarət edirsə, sanki İmamımız əleyhissalam onu razı salır. Və bilirsiniz ki, qiyamət günü İmam Rıza əleyhissalam deyib ki, bir neçə yerdə məni sevənləri, məni ziyarət edənləri yanında olacaq və o Allahdan onlara şəfaət edəcək. Onlardan biri o məqamdır ki, əməl dəftəri insana verilir. Əməl dəftəri insana verildikdə İmam Rıza əleyhissalam o anlarda həmən insanın yanında olar. Digər məsələ Sirat körpüsündən keçdikdədir. Üçüncü məsələ isə mizandadır. Mizan, yəni tərəzi. Əməllərin tərəziyə ölçüldüyü vaxtda, çəkildiyi vaxtda. Bunlar hamısı çox çətin anlardır ki, yəni o anlarda insanlar, ümumiyyətlə, qiyamətin özündə dayanmaq özü çətin bir hallardan biridir. Və o halda İmamımız əleyhissalam həmən onun ziyarət edənlərin yanında olacaq və onların yardım